Fövqəladə Hallar Nazirliyi Sabirabad rayonunun mərkəzi bazarında baş verən yanğınla bağlı məlumat yayıb. Belə ki, bu gün səhər saatlarında Sabirabad şəhəri İlham İskəndərov küçəsində mağazalarda yanğın olması barədə Nazirliyə məlumat daxil olub. İlkin məlumata əsasən, yanğın nəticəsində ümumi sahəsi 1060 kvadrat metr olan 2 mağaza və ümumi sahəsi 7650 kvadrat metr olan mərkəzi bazarın ərazisində 3 dükan 70 kvadrat metr sahədə yanıb. Yanğının söndürülməsinə Dövlət Yanğından Mühafizə Xidmətinin 11 texnikası cəlb edilib. Yanğın söndürülüb. Digər bitişik mağazalar və bazarın qalan ərazisi yanğından mühafizə olunub. Elvin Qudrətov, Aydın Yavərzadə, Dünya TV.